Azərbaycan qanunlarına riayət etməyə dəvət etdim. Çox sakit şəkildə onun əllərini sıxdım, əlimi çiyninə qoydum. Dedim, bunlara ehtiyac yoxdur, kamil. Yəni, mən doğdum da ona... Çox adam da deyir ki, məhz o məqamda Fəzail Ağamalı uddu. Həmin o qarşı durmada ki, o səbir nümayiş etdirdiniz və o məqamda rəğbətli qazandı. Çox səmmi şəkildə alınan bir səhnə idi. Planlaşdırmamışdır. Yəni, eksperiment vəziyyət idi. Burada əvvəlcən düşünəsən ki, belə olacaq, kimsə gələcək, sən əli onun içində qoyacaqsan, onu mehribanlıqla əllərini sıxacaqsan, bu eksperiment yanan bir şeydir və mənim içimdən gəldi və mənim həmin dövrə qədər də elə bu gün də Kamil Müsəvvəyə qarşı agresiyam yoxdur, həqiqətən. O sadəcə olaraq oyuna atılan insanlardan biridir. Təəssüf edirəm. Kim tərəfindən və necə? Bəli, bunlar araşdırılır, yəqin ki, üzə çıxacaqdır. Bayaq sizə deyirəm, anti-Azərbaycan, anti-milli qüvvələr, bir də bu gün ölkə prezidentinin islahatına mani olmağa çalışan çox pulu insanlar. Burada gördünüz, siz özə dediniz, təkcə 60 saldə deyil, digər dərələrdə də bu cür insanlar vardır, bu cür desant atılmışdır onlara ki, pozsunlar. Ölkədə problem yaratsınlar. İndi baxın, həmin videolar sosial şəbəkədə yayılandan sonra baxın, görün, nə oldu. Sən düz edirsən, Kamil Müsəvi orada müdafiə olunur ağlar qüvvələr tərəfindən. Eyni zamanda o təhdid olunur, o daha da qızışdırılır. Düz edirsən, bu hüzumları prezidentə qarşı yönətmək lazımdır, bu hüzumları dövlətə qarşı yönətmək lazımdır, bu cür şərhlər gəlir. İndi yəni, Kamil Müsəvinin orada yanda durumlar kim idi? Xalq cəbhəsinin, eyni zamanda müsavatın orada olan artıq, necə deyirlər, dişsiz vəzifə düşən heç bir imkanları olmayan, imkanlarını itən insanlar. Onlar Kamil Müsəvinin yanındaydılar. Hamısı. Artıq at çəkirsiniz, iki partiyanın adı. Bəli, bu faktdır. Onların tərk etdiyini düşünürsünüz. Eyni zamanda Kamil Müsəvi ilə klasik xalq cəbhəsinin funksiyalarından biri olan deməli, Usubov var. Maraqlanıram mən indi, siz danışdıqca mən qoğulacaq. Usubov var, indi adı da yadına düşə deyərəm. Kifayət qədər tanınan bir adamdır, bir də qəflətən yadına düşdü. Onunla bunun görüşləri olur. Eyni zamanda müsavatın yol üstündə olan, vaxtilə mənim rəqiblərimdən biri olan bir nəfəri ilə bunun görüşləri olur. Onları öz ətrafına yığır. Onun ətrafında ancaq bir daha təkim, radikal müxalifətin belə tərk-tük adamları, orada olanları, haradasa bir 30 nəfər, 40 nəfər, aldadılmış gənclər, bir də mərhəməti öz ürəyində ciddi şəkildə daşıyan və proseslərdən kifayət qədər təsəvvür olmayan, müəyyən dərəcə məhdud təsəvvür olan insanlar. Budur. Ancaq mənim ətrafımda, mənim seçicilərim, mənim görüşlərimə gələn bütün təbəqələrdən var idi. Gənclər də var idi. Xanımlar da var idi. Mən deyəm, xanımlar üstünlük təşkil edirlər. Aktiv idilər, çox aktiv idilər. Mənim görüşlərimə çox aktivlik nümayiş edir. Aksaqqalar var idi. Müəllimlər var idi, ziyalılar var idi. Bəy, bir məqam da var, mən onu toxuyam.